Bugün 17 noyabr milli diriliş günüdür ve ilk növbədə xalqımızı bu bayram münasibətilə təbrik edirəm. Bu bayram çox da təbliğ olunmayıb. Ona görə yada salmaq istəyirəm ki, 32 il bundan öncə məhz Qarabağ harayı ilə gənclər, tələbələr o zaman hələ Lenin adına adlandırılan mərkəzi meydana axışdı və Azərbaycanda 18 gün davam edən Azadlıq hərəkatı, meydan hərəkatı yaşandı. Gecə gündüz yüz minlərlə insan Qarabağ hayqırdı, Azərbaycana istiqlal hayqırdı və məhz 32 il bundan öncə həmin meydan hərəkatında Azərbaycanın müstəqillik hərəkatının əsası qoyuldu. Qarabağ ətrafında, Qarabağın azadlığı uğrunda millətimiz səfərbər olundu, yumruq kimi birləşdi və Azərbaycanda demokratik hərəkatın da əsası o zaman qoyuldu. O zaman başlanmış proses Azərbaycanı istiqlalına qovuşdurdu. Qarabağ uğrunda böyük savaşlarda çoxlu şəhid vermişik. Biz bir qayda olaraq şəhidlər xiyabanına gəlirdik. Şəhərlərimizin işğal olunduğu günlərdə çox acılar biz yaşamışdıq. Şuşa, Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Qubadlı, Zəngilan, bütün bu bölgələrimizin hər birinin işğalı bizi şəhidlər xiyabanına gətirirdi və biz o şəhidlərlə acılarımızı paylaşırdıq. Millətimiz bir-birinə söz verirdi ki, inşallah mütləq o torpaqlar azad olacaq. Bu ilki dirçəliş bayramında artıq vüqarlıyıq ki, o torpaqların xeylisi Şuşa başda olmaqla artıq azaddır və inanıram ki, Allahın köməkliyi ilə digər torpaqlarımızın da hamısı azad olacaq. Xalqımız 32 il bundan qabaq başladığı o prosesi uğurla başa çatdıracaq. İstiqlalımız da əbədi olacaq. Qarabağ da hər zaman bizim olacaq. O zaman başlanmış demokratik proses də Azərbaycanda hüquqi demokratik dövlətin qurulması ilə nəticələnəcək. Bayramınız mübarək olsun. Sağ olun.